Hər vaxtınız xeyir olsun əziz izləyicilər. 8-də 1 final mərhələsində daha bir qarşılaşma olacaq. Galaxy Şuşa və Avengers Ağdam komandalarının qarşılaşması olacaq. Qapıda Galaxy Şuşa komandasının heyətini təqdim edirəm. Qapıda 55 nömrəli qapıçı Cavidan Hüseynzadə, 66 nömrəli oyunçu Ruslan İbrahimzadə, 99 nömrəli oyunçu İlqar Ələkbərov, 3 nömrəli oyunçu Xəyal Qulyev, 11 nömrəli oyunçu Fahik Babayev, 22 nömrəli oyunçu Cavid Paşayev, 77 nömrəli oyunçu Şahin Pünyan, 17 nömrəli oyunçu Həbib Amanov, 9 nömrəli oyunçu Balarza Qədirli, 23 nömrəli oyunçu Qudrət İsmailov, 21 nömrəli oyunçu Bayram Nuruzadə və ehtiyat qapçı Nizad İbrahimov. Avengers Ağdam komandasının heyətini təqdim edirəm. Qapıda Seymur Bəydəmirov, 11 nömrəli oyunçu Asim Şükürov, 5 nömrəli oyunçu Ramil Əhmədov, 3 nömrəli oyunçu Cavid Rəcəbov, 10 nömrəli oyunçu Ələkbər Orucov, 17 nömrəli oyunçu Asim Bəxtiyarov, 91 nömrəli oyunçu Elvin Xudatov, 8 nömrəli oyunçu Fəyyar Hüseynov, 13 nömrəli oyunçu Bəhruz Rüstəmov və ehtiyat qapçı 98 nömrəli qapçı İlkin Əzizov. Hakim start fitini verir. Avengers Ağdam komandası. Bunu daxil etdi. Qara Ələkbərov yan xəttə top meydana daxil edir. Cavidan. İlqar. Məsbəqədə qüvvəti alındı. Seymur Bəydəmirov top meydana daxil edəcək. Uzun bir ötürmə. Asim. Qapıya doğru zərbə və Seymur. Daha bir epizod vətdi yenə Seymur. Çox soğukanlı oynadı hər iki epizodda Seymur Bəydəmirov. Asim Şükürov. Seymur. Asimə doğru. Top itkisi. Top meydan şanı tərk eləyir. Bayram Nurzadə top meydanı saxlaya bilmədi. Asim Şükürov. Ramil Əhmədov. Gəl Cavidan. Xəyal Qulyev. Sağ cünahda Bayrama doğru ötürməsi Bayram. Seymur. Ələkbər. Top itkisi yenidən. Bayram Nurzadə. Bayram Nurzadənin zərbəsi qeyirdəyik. Qudrət İsmailov yerdə qaldı. Seymur Bəydəmirov top meydana daxil edəcək. Asim Şükürov. Yenidən top itkisi. Şahin Pünyan əla ötürmüşdü onu, bir-birdən başa düşmədilər. Əlqəliyev. İlqar. Asim. Asim Bəxtiyarov. Altı qazandı. Ramil Əhmədov yan xəttən top meydana daxil edəcək. İlqar, Şahin, Xəyal Qulyev, Xəyal Qulyevin zərbəsi, Künzən zərbə, Şahin Pünyan, Xəyal Qulyev, sinəsilə topu ram edir, İlqar, Asim Bəxtiyarov zərbənin qarşısını kəsir, 17 nömrəli oyuncu. Xəyal Qulyev yan xəttən topu meydana daxil edəcək. İlqar Ələkbərov. Bayram belə keçirə bilmədi. Bakın Galaxy komandası yan xəttən topu meydana daxil edəcək. Şahin Pünyan.
İlqar. Cavidan doğru. Bəxtiyarov topu oynadı. Xəyal Qəliyev. Xəyal Qəliyev. İqar Ələkbərov. Bayram Nuruzadə. Qüdrət İsmayılov. Bəxtiyarov. Fal. Asim Şükürov. Ramil Əhmədov. Bəxtiyarov və əla keçdi. Zərbəsi və Cavidan. Əla oynadı Cavidan. Ramil Əhmədov topu qazandı. Daha bir zərbə. Xəyal Qəliyev zərbəni qarşı kəsir. İkincidən zərbə. Ələkbər Orucov ikincidən zərbəni yerinə yetirəcək. Ramil. Yenidən ikincidən zərbə olacaq. Yenə Ramil. Cavidan. Uzun bir ötürmə. Xəyal Qəliyev top saxlamağa çalışır. Asim Şükürov. İlqar Ələkbərov top meydana saxlayır. Qüdrət İsmayılov. İlqar Ələkbərov. Əkbər. İlqar. Xəyal Qəliyev. Şahin Pinyana yalı ötürməsi verir. Şahinin zərbəsi. Seymur Bəydəmirov. Gözlənilməz bir zərbə idi və Seymur Bəydəmirov. Əla reaksiya verdi bu epizodda. İlqar Ələkbərov. Qüdrət İsmayılov. İki tərəf sürətli oyun oynuyor. Çox güclü iki komandanın oyununu izləyirik. Asim Şükürov. Ramil Əhmədov. Ramil. Seymur Bey Dəmir topuzu alıştır. Faik Babayev. İlqar. Bayram Nuruzadə. Asim Şükürov. Gövdəsi ilə qarşısını kəsdi. Bayram Nuruzadənin və Seymur Bəydəmirov top meydana daxil edəcək. Sağ cinahda doğru atacağını gözləyirdik. Lakin müdafiə ilə oynadı Seymur Bəydəmirov. Ramil Əhmədov. Çeviri ve Altyazı M.K.
Qrəç İsmailov. Cavidan. İlgar Babayev. Faik. Asım Şükürov. Lağ türməydi. Hakim top yan xəttdən çıxır. İlqar Ələkbərov. Auto meydan daxil edir. Cavidan. Xəyal Qılıyev. Balarıza qədirli. Qudret İsmailov da top. Xəyal. Faik Babayev. Topram edə bilmədi. Seymur Bey Demirov top meydana daxil edəcək. Uzun bir ötürmə. Asim Bəxtiyarov qapıçı ləfəbə tək qaldı. Qapı tiri. Komandanın qoldan xilas etdi. Az qalsın hesab asılacaqdır. Faik Babayev. Arxadan müdaxilə var və cərimə zərbəsi. İsmailovun zərbəsi qapının üstündən keçir. Seymur. Asim Bəxtiyarov. Bəli Cavidan top ələ keçirdi. Qudret İsmailov. İlqar Ələkbərov. Xəyal Qılıyev. İlqar. Hesab ələ ki dəyişmir. Galaxy Şuşa 0, Ağdam Avengers 0. Qudret İsmailov ötürməsi və Balarıza, Balarızanın zərbəsi. Sinəsilə əla saxlanmışdı Balarıza qədirli. Sonuncu toxunuş qapının üstündən keçdi. Asim Bəxtiyarov. Avengers komandası yan xəttdən topu meydana daxil edəcək. Seymur Bey Dəmirov. Ramil Əhmədov da top. Seymur. Uzun bir ötürmə. İlqar Ələkbərov. Balarıza. Topu meydanda saxladı. Balarıza qədirli. Balarızanın zərbəsi. Təhlükəli alındı. Əla özü üçün epizod yarada bildi Balarıza qədirli. Və bizdə hesab dəyişmədi amma maraqlı epizod alındı.
Galaxy Şuşa 0, Avengers Adam 0, hələ hesab elədir. Demirov, İlgar Ələkbərov topu oradı. Seymur. Hakimdir. Uzun götürme. Pəhruz. Pəhruz İstanbul. Qalarsa qədirli. Kiməsi qeyri dəqiqanda. Asım Şükürov. Ramil Əhmədov. Pəhruz. Sözünü qədər öğretirir. Pəhruz. Demək olar ki 100%'lıq momenti. Elden verdi. Ruslan. Faik Babayev. Tayyar Hüseynov ötürmenin karşısını kesir. Elvin Xudatov zərbə zərbəsini yerinə yetirəcək. Ramil zərbəsi Xəyal Quliyevə dəyir. Xəyal Quliyev yerdə qalır. Sizə də aldı. Hayala dedi, hayala. Çok çok. Memen o. Kaya ne diyecek, kaya?
Asım Şükürov. Fəyyar Hüseynov. Fəyyar. Fəyyarın zərbəsi. Qapıdan biraz aralı keçdi ama Cavidan da sığortalamışdı. Xəyal Quliyev. İdrət Smalov. Neden Xəyal Quliyev? Qaraman Rızadə doğru ötülməsi Seymur. Asım Şükürov. Yaruz. Fəyyar. Elvin Qudatova doğru. Elvin Qudatova zərbəsi var. Fəyyar Hüseynovun əla ötürməsi və Elvin Qudatov qapının uzaq küncünü nişan alaraq hesabı açır. Galaxy Şuşa 0, Avenger sağdan 1. Ruslan. Qalarıza qədirli. Osman İbrahimzadə. Cavidana doğru. Milyon Ruslan. İbrət İsmailov. Xəyal Quliyev. Uzaqdan qapını yoxluyor. Seymur Bəydəmirov əl oynadı. İndi Elvin Qudatov topa çata bilər. Cavidan nəzarət edir. Cavidan epizoda nəzarət edir. Və indi Xəyal Quliyev də top. İdrət İsmailov. Ruslan. Yenidən İdrət. Xəyal Quliyev. İdrət İsmailov. Ruslan. Xəyal Quliyev. Qudatov zərbənin qarşısını kəsir. Ruslan. Yan xəttən Galaxy. Şuşa komandası. Topun ilə daxil edir. Seymur. Səhqanında Elvin Qudatov təkdi. Elvin. Qudatovun tüp uzaqına zərbəsi və Çağırdan Hüseynzadə əla oynadı o epizodda. Time-out götürür Galaxy Şuşa komandası. Galaxy Şuşa 0, Avenger sağdan 1. Hələ ki hesab belədir. Avenger sağdamın heyətində yeganə qolu Elvin Qudatov 91 nömrəli oyunçu vurub hələ ki. Çox maraqlı qarşılaşma izləyirik. Qapçı topu meydana daxil edəcək. Birbaşa qapıya gedən topu idi. Ona görə qol qeydə alınmır. İlqar Ələkbarov. Xəyal Quliyev. Asım Şükürov. Ələkbar Oruzov topu çatmadı. İlqar Ələkbarov. Qüdrət İsmailov. Şahin Pinyan. İlqar. Bayram Nurzadə. İlqar Ələkbarov. İlqar.
Şampinyon. Bir Əsmalov. Geriye çaldan doğru oynuyor. Şampinyon. Bayram. Allah keçdi kapıya doğru zərbə kapı direği. Şampinyon. Ve faul kararı verilir. Xalqliyev sən müzəbbəsini yenidirəcək. Xeyr. Nizar Ələkbərov. Əsmalov. Xalqliyev. Asim Bəxtiyarov. Ələkbər Oruzov. Ələkbərin zərbəsi. Vüqar Ələkbərov. Zərbənin qarşısı gəlsin. Asim Şükürov. Ramil Əhmədov. Seymur. Bəhrəm Nürzadə topu oğurladı. Bəhrəm Nürzadə zərbəsi və xeyli geridəyə qalındı. Fəyyar Hüseynov. Kimisi qüvvətdə alındı. Bayram Nürzadə. Vüqar Ələkbərov. Bayram Nürzadə. Küncdən zərbə. Asim Şükürov. Vaxtında özünü yetirdi qızıla. Dəfi yan xəttdən. Qalaxı komandası top meydan daxil edir. Vüqar Ələkbərov. Qüdrət İsmayılov. Bəli, X-ə başa çatır. Avengers Adam komandasının heyətində 91 nömrəli oyunçu Elvin Xudatovun vurduğu yeganə qolla hələ ki Avengers Adam səfərdə 1-0 hesabı ilə öndədir.